Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Gürcüstan Xüsusi Penitensiyar Xidməti Ex-Prezident Mikhail Saakashvili'nin 18 saylı qıdani ceza çekme müəssisəsinə və həbsxana xəstəxanasına necə aparıldığını və palataya necə yerləşdirildiyini əks etdirən kadrlar yayıb. Bir az Qafqaz Info'ya istinadən xəbər verir ki, xüsusi briefingdə Ədliyyə Naziri Ratib Reqazi bildirib ki, bu cür tədbirləri məcburiyyətdən ediblər. O, Saakashvili'nin vəkillərinin Nika Qvaramyanın ex-prezidenti maşından çıxarıb xəstəxana binasına 30 metr sürükləyərək aparıblar ittihamlarına da cavab verib təcili yardım maşını düz müəssisənin qapısında dayandı. Saakashvili maşından düşməli olan zaman əməkdaşlarımızın qanuni tələblərinə tabi olmayıb. Bu zaman o əməkdaşımızı təhqir edib tibbi ləvazimatlara ziyan vurub. Nazir bildirib ki, bu faktla bağlı araşdırma həm Dövlət Müfəttişliyi Xidməti, həm də Gürcüstan Ədliyyə Nazirliyinin Baş Müfəttişliyi tərəfindən aparılıb. Qeyd edək ki, vəkillərinin sözlərinə görə Saakashvili hazırda tibbi yardım və müalicədən imtina edir.